Erməni zülmünə məruz qalan bu əllər böyük xilasın səbəbkarı olub. Gözləri düşmənin azərbaycanlılara təcavüzünün ilk rüşemlərini görən, qulaqları isə həmin hadisələrin ağırlı səsini duyan bu şəxs 88 illik ömrünə böyük tarixi sığdırıb. Müxtəsər, o, Qafan-Bakı-Azərbaycan dəmir yollarına aid 3 ədəd lokomotivi 32 il əvvəl Zəngilanın Mincivan stansiyasına gətirən əmək veteranı, dəmir yolçu Əbdüləli Cəbralovdu. Zəngilanın yuxarı gəyəli kəndinin sakini olan bu şəxs 1950-ci ildən bəri Azərbaycan dəmir yollarında çalışıb. Həmçinin Qafan şəhərində stansiya növbətçisi olub. 1988-ci ildə erməni millətçilərinin Qarabağda başlattığı hərəkat ondan da yan ötməyib. Belə ki, prosesdən bir il sonra, iyulun 15-də saat 22:30-da Qafan stansiyasında xidmətdə olarkən bir qrup erməni ekstremist dəstəsi tərəfindən fiziki təzyiqə məruz qalıb və ağır bədən xəsarətləri alıb. Özünün dediyinə görə, ermənilər onların Qarabağ Ermənistanındır demələrini istəyib. Bu zorakılığa məruz qalan dəmir yolçu isə yalnız Əbdüləli Cəbralov olmayıb. Ermənilərin bu hərəkət etməkdə əsas məqsədi Azərbaycana məxsus lokomotivi ələ keçirmək olub. Məsələn, biz həmişə saat 7-də sizin təbrik edirik. Cəmaat görüşmüşdü, sonra dedim ki, uşaqlar, bunlar çox görüşürlər bir-birinə, bunlar bir hadisə baş verəcək. Dedimlər, neyli? Dedim ki, Teplovovda yığın bir yerə, ikinci yola. Sığınanları da hazır qoyun ki, bunlar bizim üstümüzə hücum eləyəndə biz klopkanı basıq, Teplovovları aradan götürək. Teplovovda bunlar da qalmaz. Gəldilər, yürüşdülər yerdə, peronlar doldu, bas. Gəldilər ki, çıxın stansiyadan. Dedim, niyə? Dedi, da siz bizə lazım diyorsun. Ondan sonra mən zəng elədim Nəsən stansiyaya. Nəsən stansiyaya evdə idi. Dedim, belə-belə çözümlər üstümüzə bizi döymək istəyirlər. O gəlincə də bizi şirkət elədilər. Da biliyorsun, əlin, ayağın, qulağın. Bundan sonra ermənilər Azərbaycanlı dəmir yolçuları lokomotivin içinə yığıb. Bu vaxt Əbdüləli Cəbralov stansiya növbətçisi kimi işçilərə mühüm tapşırıq verib. Uşaqlara demişdim ki, açarı heç kimə vermən. Açarı versən, gedib qabaqdan strikanı çevirərlər, bizi türkələr yerə, qoymur da getməyə. Elə hələ deyilədi elə, açarları yığdıq üstünə bağladı, nəcəni gələn kimi qoydum qabağına, oturduq Teplovuza, üç Teplovuza aradan çıxardı, bir qadan aradan çıxardı. Gəldi şahibiyə. Şahidlərlə gəldilər qabağımıza, o Skoda Pomus gəldi. Gəldim, bizi yığdı apardı rayona, rayondan da yığdı, bizə gətdilər Mincivana. Mincivanda qospital vardı ora. Baş verən hadisələrə görə Moskvadan ekspertiza qrupu gəlib. Vəziyyətlə bağlı maraqlandıqdan sonra onu Biləcəri hospitalına göndəriblər. İkinci qrup əlili yalan dəmir yolçu bir daha əmək fəaliyyəti ilə məşğul olmayıb. İndi onun əlləri artıq əvvəlki qədər işlət deyil. Göstərdiyi qəhrəmanlığa görə medala layiq görülüb. Dövlət tərəfindən ona ömürlük əmək pensiyası verilib. Özünün dediyinə görə bu gün çox sevinclidir. Çünki Azərbaycan ordusu zəfər çalmaqla həm onun qisasını alıb, həm də doğulduğu, işlədiyi Zəngilanı işğaldan azad edib. Ömrünün rəhmət eləsin. Qalanlar da can sağlığı versin. Sağ olsun prezidentimizi, bizim rayonumuzu, kəndimizi aldı verdi. Aynı, ben kendine gitmek istiyorum. Artıq poetika gerçəyə çevrilib. Dəmir yolçunun yenidən Zəngilan torpağına addım atması isə uzaqda deyil.